dostlar hər vaxtınız xeyr olsun. Bəzi dostlarımız da suallar vermişdi ki, yəni biz qazandıqdan sonra qazancımızı necə çəkə bilərik? Onun haqqında da bir də bizə danışarsınız. Biz necə ki yatırım edirik isə, məsələn burada Lumen şirkətini almışıq. İndiki hələ ki səhimlər bağlıdır. Axşam açılacaq saat 18:30-da. Məsələn kriptodu görsədə, məsələn kripto, görsə yəni əslində bir səhim fərqi yoxdur. Burada məsələn 100 manatlıq yatırım etdik. Alış düyməsini basırıq o avtomatik olaraq gəlir, düşür bizim portfelimizə. Portfelimizə düşdükdən sonra biz artıq burada onun dəyərlənməyini gözləyirik, biz dediyimiz momentə gələndə və istədiyimiz ə dəyərlənməyə çatdıqda artıq onu satış edirik. Satış etdikdə isə daxil oluruq və burada satış düyməsi çıxır. Və satmaq basaraq sizin əlinizdə neçə ədəd e, səhəm və ya xod neçə ədəd coin varsa, onları bura qoyursuz satışa və avtomatik olaraq gəlir düşür əsas səhifəyə. Burada nümunə olaraq göstərimsiyəm. Yəni Harvest Farm e, nümunə olaraq əvvəl yoxlamışdım, ilk başlarda görürsüz ki 32 dollarlıq bir yatırım etmişdim. Harvest Farm həmən ki alış düyməsinə basmaqla və artıq qalxmağını gözlədim və 36.20 dollardan satış etdim. Yəni Azərbaycan manatı ilə 55 man, 56 man dəyətirib 61 man çəkdim. Komissiyalara çıxmaqla 4 man qabağı düşdüyük. Yəni bu da pis deyil başlanğıc üçün. Bu testi amaca elmişdik, amma növbəti günlərdə isə daha yüksək etmlərə keçəcəyik.